İndi Kiyalıda görünən mənzərə ondan ibarətdir ki, həm Ermənistan, həm də Fransa, təbii ki, Ermənistan Fransanın təhriki ilə COP29-un yüksək səviyyədə baş tutmaması üçün bütün addımları atmağa cəhd göstərir. Əslində, ola bilsin, bu provokasiyanın təməlində də eyni aspektlər dayanır. O cümlədən Naxçıvan istiqamətində atəşkəsin pozulması da belə düşünməyə əsas verir. Digər tərəfdən burada iki faktoru da qənaətimə görə nəzərə almaq lazımdır. Bunlar birbaşa təsir imkanları olan amillər deyil, amma nəzəri baxımdan ehtimal kimi qəbul oluna bilər. Bunlardan birincisi Papikyanın təcili olaraq deməli, Fransaya gedərək belə bir sənədi imzalanması Ermənistan daxilində baş verən proseslərə hesablanmış da ola bilər. Çünki bəlli olduğu kimi revanşçı qüvvələrin əsas hədəfi, əsas bəyanatları Nikol Paşinyana qarşı söhbət dırnaqarası hərəkatın təmsilçilərindən və rəhbərliyindən gedir. Ölkənin müdafiə qabiliyyətinin olmaması, Ermənistanın bütövlükdə öz ərazilərini Azərbaycana təhvil verilməsi və s. bu kimi argumentlər dayanır. Bu aspektdən həmin o müqavilə hərəkatın argumentlərini zəiflətmək üçün də hesablanmış addım ola bilər, yəni paralel olaraq. Eyni zamanda bəlli olduğu kimi məhz Makron hakimiyyəti saxçılara kifayət qədər uduzdu və bu parlament seçkilərində də, Avropa parlamentə keçirilən seçkilərində də nəticə ortalıqdadır. Eyni zamanda Fransada növbədən kənar seçkilər gözlənilir və bu da sağ qüvvələrin tələbi ilə həyata keçirilir ki, ola bilsin, bu həm erməni diasporunun səsinin əldə olunmasına hesablanmış bir addımdır. Eyni zamanda saxçıların argumentlərini də müəyyən qədər zəiflədilməsinə xidmət edən bir addım kimi də qəbul oluna bilər. Bütün bunlar təbii ki, ehtimallardır. Amma ortalıqda real mənzərə ondan ibarətdir ki, Ermənistan hücum silahları alır və hücum silahlarında təbii ki, nəticəsi bəllidir.